Salam Cavidan. Sizi bir daha təbrik edirik. Dünənki oyunda Papa John's üzərində qalib gəldiniz. 4-0 hesabı da yaxşı hesabdır. Ümumiyyətlə, dünənki oyun barədə təəssüratlarınız nədir? Təəssüratlarım çox xoşdur. Güclü rəqib üzərində qalib gəlmişik. Belə deyim, özümüzü təsdiq eləmişik. Sevinç hissləri yaşayırıq ki, finala çıxmışıq. İnşallah finalda qalib gələrik. Ümumiyyətlə, dünənki oyunda sizin üçün ən yadda qalan epizod hansı oldu? Ən yadda qalan epizod ilk qolumuz oldu. Özü də gördünüz ki, çox belə deyil, şədər oldu. Yəni, düz tam mərkəzdən vurulmuş qolumuz oldu. Hamımızı bayatlı türklər demiş. Yəni, çox sevindi. Hər tərəfli istər yaşadı. Okay. Çempion niyə məhz underdog komandası olmalıdır? Çünki 9 aydan da çoxdur ki, artıq biz bir yerdə məşq edirik, bir yerdə oyunlara gəlirik, artıq biri ayrı olmuş belə bir yana. Elə hisslər keçirir ki, sanki bir-birimizi artıq 9 ay yox, 9 ildə tanıyırıq. Mənə gəlir ki, layiqli komandalar üzərində qalibiyyətlər əldə etmişik. Hamı da görüb bizim turnir setkamızı hansı komandalar üzərində qalibiyyət özümüzü təsdiq etmişik. Biz həqiqətən də finala layiqi, inşallah ki, də çempion olaraq. Finalda ən çox hansı oyunçunuza güvənirsiniz? Ümumiyyətlə, komandanızda əvəz olunmayan bir oyunçu var. Sözün açıqla mən bu sualı sizdən gözləyirdim. Mən həmişə səmimi cavab verim. Yəni, bizdə komanda da əvəz olunmaz oyunçu yoxdur. Mən hamıya bir dəfə də demişəm, bu barədə söhbət etmişəm. Yəni, pərəm-pərəm olsaq, bu oyuncuların çox sevməklərdə artıq iştirak edibdir. Düzdür, hansı bir nailiyyətləri var, hansı bir nailiyyətləri yoxdur. Səmimi söhbətlərimizdir, mən demişəm ki, hərəmiz bu komanda da yalnız komanda şəkildəyibiz. Əvəz olunmaz. Bizim komanda ruhumuz, bir-birimizin arxamızda dayanmamız bu əvəz olunmaz bir hissdir. Əvəz olunmaz oyuncu. Ümumiyyətlə, finaldan öncə rəqib komandanın oyunçularına hansı bir mesajınız var? Mən MFL turnirində iştirak edənlərin heç bir komanda deyə bilməz ki, mən kiməsə qarşı komanda şəklində hörmət istəyirəmcəm. Hər komandanın öz dilində danışmışam, hər komanda hörmətlə yanaşmışam. İstəyər axırıncı yerdə gitsin, istəyər birinci yerdə gitsin. Misal üçün, bir balaca sekret açmışız üçün. Dünən Papa John's oyunda və onunla birinci oyunda biz ayaqla gəldik stadiona. Metrodan istifadə edək, ayaqla gəldik. Nəyə görə bilirdik ki, onlar da həmçinin həmin vasitələrlə gəldilər. Onlar nədən yiyirlərsə biz də ondan yedik. Necə stadiona gəlirlərsə biz də ondan yedik. Yəni, bizim qalibiyyətimiz tək futbol oynamaqdan deyil. Yəni, yenə deyirəm, burada mental bir düşüncəli bir şeydir. İndi buradan elə Tamirlana da müraciət edəyim. Mən deyirəm Tamirlana, bax, mən biləyəm, sən ağıllı olansan, eynək geyinirsən də. Bax, mən də eynək gətirmişəm, bax, görürsən, bax, bu eynəyə geyinəcəm, səni kimi ağıllı olacaq. Həm də eyni zamanda icazə verməyəcəm ki, finalda mənə qalib gələsən. Ümumiyyətlə, bu zamana kimi sizin komandanıza qarşı ən layiqli müqavimət göstərən, belə deyək, sizin oyununuzu oxuyub da sizə qarşı həqiqətən sizin oyununuzu oynaya bilən komanda olubmu? Olub, əlbəttə. Bütün rəqiblərimiz, xüsusilə də play-offda, play-off mərhələsində bütün rəqiblər bizim oyunlarımızı izləyiblər və bizə qarşı müqavimət göstəriblər və biz də layiqincə olaraq, belə deyək, oynamışıq. Gücü də qalib gəlibdir. Bizə heç bir komanda deyə bilməz ki, biz kiməsə hasandıqla uduzmuşuq elə oynamışıq, ya da biz kiməsə hasandıqla uduzmuşuq. Hesablar heç də sizə anlatmasın, 0-4, 0-5 və yaxud da s. ilaq. Hamısını da əziyyət çəkmişik, dişimizdən, qanımızdan qalib gəlmişik. Bəs həmin o 8-də 1-ə qədər olan komandalar arasında ən çox hissə belə etdiyi də baş ağrısı yaradan, çətinlik yaradan hansı komanda oldu? Komandalar desəm, İcazə verir, söyləyəm, onlar birinci dördlükdə, beşdə gedən komandalar, Papa John's, Olympic Star'da, Stara Çay'da, kimisi unutmuşsa, yəni ki, üzüldə isə bilirsin, ancaq həqiqətən güclü komandalar çox təmin xüsusən daha qruplu, yəni, çox güclü komandalarla oynamışıq, hamısı bizə vəziyyət verir, hamısı da böyük örnək. Ümumiyyətlə, burada olmayan bir sual vermək istəyərdim, o həmişə də özümə də maraqlı gəlir, bu Facebookda şərhlər hissəsində müzakirələrdə olsun və s. Orada həmişə A konferensiyasından B-ni bir-birinə müqayisə edirlərdilər. B daha texnikalı futboldur, A daha güclü, belə slavoy deyirlər ruslar. Məsələn, o futbol fiziki olaraq, yəni ki, oyun göstərirlər. Bu barədə sizin fikriniz nədir? Bir qismi ilə razı ola bilirəm. 4-cü, 5-ci yerlərə kimi deyərəm ki, eyni komandalardırlar. Çünki həqiqətən gördük ki, yarın finala da hər konferensiyadan düşkətmə nəticəsindən mi deyim, güclü olmaq nəticəsindən mi deyim, A və B konferensiyalarım.
nümayəndələr gəlib çıxdılar. Belə də böyük fərq olmaz. Ancaq siz dediyiniz kimi, hə, haqlısınız, mən də fikirləşirəm ki, burada da belə deyək, güc və motivasiya hesabına olan oyunlarsa, böyükdə isə daha biraz fərqlidir. Bu da yenə də asılıdır, güc qatmadan da belə gətirir. Ümumiyyətlə, bir də yenə də şərhlər, gələn mesajlar və s. əsasında dedik ki, bir çoxlar məsələn, underdog komandasının təsadüf nəticəsində indiki vəziyyətdə finala qədər gəlib çıxdığını deyir. Məsələn, onlara sözün nə ola bilər, nə fikriniz var? Onlara, biz demokratik ölkədə yaşayırıq, həmin subyektiv fikirləri var, onlara hörmətlə yanaşmaq lazımdır. Elə fikirləşirlərsiniz, demokratik düz fikirləşirlər, onlara hörmətlə yanaşıram. Ancaq arada bir açsınlar, bura gəlib çıxdığımız yola baxsınlar, o Liga, Way of Champions var da, o Liga Çempionu falan da baxırsınız da oyununda da, o bizim yola, Way'imize baksınlar, biz necə gəlmişik, oraya gəlib çıxmışıq, kimlərdən oynamışıq, kimlərə qalib gəlmişik, ondan sonra bir daha fikirləşsinlər, haqlı var, gəlmək. GCB Logistics komandası üçün sizin nə dərəcədə, yəni ki, asan rəqib sayıla bilərsiniz onlar üçün? Ümumiyyətlə, asan rəqib finalda olur, MFL-dən asan rəqib. Ancaq asan rəqib finalda bu Antoni bir sözlərdir. Necə olaraq finalda asan rəqib. Yəni, bu heç cürə məntiqsiz bir şeydir. GSP kimi komanda. Onlar da keçən ilin çempionu, Juventus və s. güclü komandalara qalib gəlib bura çıxırlar. Əlbəttə ki, onlara asanlıqla qalib gəlmək, yəni ki, mənə gəlir. Biz qondarma və oğlu görmək bir şeydir. Yəni, çətin bir oyun olacaq bizim üçün. Biz də həddən artıq motivasiyalıyıq. Az bir vaxtda yığışmamıza baxmayaraq, biz də öz gücümüzü ortaya qoyub təsdiq eləyəcəyik ki, biz də belə finala gəlib çıxmamışıq və bizim çempion olmağımız inşallah ki, təsadüf deyil, bəzilə fikirləşəm ki. Ümumiyyətlə, GSP komandası barədə bir fikrinizdə öyrənmək istəyirik ki, məsələn, onlarda bir reqlamentə uyğun olmayan oyuncuya qədər olan mərhələ var idi ki, hansı ki, komanda B konferensiyasının turnir cədvəlinin lideri idi. Ondan sonra, məsələn, silinən hallarına komanda düşdü aşağı, hansı ki, çempion da ola bilərdi, bəlkə indi Juventusun əvəzinə keçə bilərdi. Siz nə fikirləşirsiniz? Yəni ki, ümumiyyətlə, komandanın oyun tərzində kənardan baxan biri kimi, yəni çox fərq varmı o dövrdən bu dövr arasında? Deyirəm də, Tamirlan ağlıdır, o elək gelir, ona görə mən deyiləyini geyindim, o məsələyə aid fikir bildirmək istəyirsə. Böyük bir fərq görmürəm, Tamirlan belə, mənim subyektiv fikrimi soruşursa, Tamirlan özü belə deyək, səhvidir ki, elə bir oyuncuları gətirib. Onlarsız da onun komandası, onun üstündə belə deyək, güclüdür və güclülərin sırasında olduğuna görə də gəlib finala gəlib çıxıb. Ehtiyac da yoxdur oyuncu. Məncə, yenə də neyib sözü belə. Okay, son olaraq bir sualımız var. MFL-in ilk çempionu olmaq, bu underdog komandası üçün nə deməkdir? Yəni, artıq çempion olsanız, yəni bu titul sizin üçün nə deməkdir? Mən axır 9 ayda, 10 ayda bu arzu ilə yatıram, bu arzu ilə dururam, buna doğru gedirəm. Bu elə belədən heç də mənim üçün göydə düşmə, mənim və bizim komanda üçün göydən düşmə bir şey deyil. Biz hər gün bunu müzakirə edirik, hər gün bunun üzərində işləyirik, hər gün məşq edirik, qarda, suda, yağışda. Yəni, elə oyunlar olub ki, uzun müddətli zədələr almışıq, 2 ay, 3 ay sıradan çıxmışıq. Elə oyun yoxdur ki, ağrı kəsicisiz oyuna çıxmamışıq. Yəni, göydə almaq, yerdə də bizim uşaqlar bilir ki, biz nə qədər əziyyətlər çəkmişik bu yerə gəlib çıxmaq üçün. İnşallah ki, əziyyətimiz yerdə qalmadı. MFL-in çempionu olmaq bizim üçün fəxridir. Ulduz taxıb oynayaq növbəti çempionatda inşallah. Və son olaraq öz komanda oyuncularınıza bir kapitan olaraq burdan nə sözünüz var deyə bilərsiniz? Burdan fərq olsunlar, çempionluğa hazır olsunlar. İnşallah ki, qeyd eləyəcəyik çempionumuzu. Allah razı olsun. Oldu. Təşəkkür edirik suallara cavab verdiyiniz üçün. Təşəkkür edirik gəldiyiniz üçün. Çox sağ olun. Komandanıza da sizə də uğurlar arzu edirəm. Təşəkkür edirəm sizə. Çox sağ olun. Sağ olun.